Huntington Universitetinin tələbələri Matt Whitney və Logan Bush Mark Fairchild ilə ilk Türkiyə səfərlərinə çıxdıqlarında inana bilmirdilər ki, hələ də bibliologiya və din professoru haqqında heç bir film çəkilməyib. Well, this guy, like I said, is in his 60s and is climbing. Bu adam 60-lı yaşlarındadır. Amma hələ də gün boyunca nəhəng dağlara qalxır və səhra ortasında itmiş şəhərləri kəşf etməyə davam edir. Tələbələr 2015-ci ildə universiteti bitirdikdən sonra film rejissoru oldular. Bu ilin may ayında isə onlar Mark və Türkiyə haqqında çəkdikləri sənədli filmi yekunlaşdırıblar. This trip that we take along St. Paul's missionary route. Biz St. Paul misyonerin marşrut səfərindən istifadə edərək Professor Fairchild'ın günlük həyatını hekayələşdirməyə çalışmışıq. Bu filmdə siz əhəmiyyətli işlər görmüş arxeologları tanımaqla yanaşı, həm də bütövlükdə Türkiyəni öyrənə bilərsiniz. Mark Fairchild fəaliyyətinə arxeoloq olaraq başlamayıb. Bibliya tarixçisi olan Professor Əhd-i Cədiddə yazılanların Türkiyədə baş verməsinə çox təəccüblənmişdi. Buna görə də 20 il əvvəl o, Türkiyəyə səfər etmək qərarına gəlir. Mark burada qarşılaşdığı qədim abidələrdən o qədər təsirlənir ki, özü arxeoloq sənətini öyrənməyə başlayır və bütün vaxtını burada keçirir. Hellenistik və Yahudi dini haqqında öyrənməklə yanaşı, o erkən xristianlıq haqqında da xeyli məlumat əldə edə bilib. Dağa dırmaşan zaman sola baxdığımda Hellenistik dövrə aid xeyli sayda binalar var idi. Sol tərəfdən baxdıqda bu binalar menorah formasında görünürdü. Fairchild bugünə qədər Türkiyədə 350-dən çox yerə səyahət edib. O, öz kəşflərinin bir çoxunu kəndləri ziyarət edərək, orada yerli əhali ilə söhbət etməsi nəticəsində kəşf edib. Yerli əhali bu ərazilərdəki qalıqlarına xəbərdar olsalar da, çox nadir halda bu qalıqların tam olaraq nə olduğunu bilirlər. Buna da səbəb odur ki, ölkədə bir çox insan öz tarixinin İslamla başladığını düşünür. Mark Fairchild ümid edir ki, həm onun gördüyü işlər, həm də bu film qərblər üçün tarixin qiymətləndirilməsi olduğu qədər Türkiyənin müasir dünyadakı rolunu da daha yaxşı izah edən bir mənbə olar. Mən düşünürəm ki, əgər biz terror problemini həll etmək istəyiriksə, Türkiyə bu işdə başlıca rol oynamalıdır. Türkiyə əhalisinin 99% müsəlman olsalar da, onların sekulyar olması Türkiyənin İslam dünyasının ən müasir dövləti edib. Türkiyənin bir çox qərb ölkəsi ilə yaxşı əlaqələri var və onlar NATO-nun üzvüdürlər. Kinematoqraflar sentyabrın sonuna qədər Sonuncu Apostol, Müqəddəs Torpaqlara Səyahət adlı sənədli filminin yayımlayacaqlarına ümid etdiklərini bildiriblər. Film yayımlanandan sonra bir neçə film festivallarında nümayiş etdirilməklə yanaşı, həmçinin internetə də yerləşdiriləcək.